öz yerim, öz yurdum. Cebrail'im işğaldan azad oldum. Şükür olsun Allah'a. Cəbrayılın işğaldan azad edilməsi bütün Cəbrayılları, onların timsalında hər kəsin təbəssümünə səbəb olan bu paylaşımın müəllifini canı könüldən sevindirir. Bəli, bütün Cəbrayılılar artıq məcburi köçkün statusundan azaddır. Mənim şərtim birdir, çıxsın bizim torpaqlarımızdan, çıxsın, dayansın, qarşı durma. Amma sözdə yox, əməldə desin ki, mən Azərbaycan ərazi bütünlüyünü tanıyıram. Necə ki, baza prinsiplərində bu təsbit edilib. Mən işğal edilmiş torpaqlardan qoşunlarımı çıxaracağım. Necə ki, baza prinsiplərində bu təsbit edilib. Mən desin ki, Azərbaycan xalqından üzr istəyirəm. Və desin ki, Qarabağ Ermənistan deyil. Bu müharibədə Ermənistanın heç bir şansı yoxdur. Ona görə də boş və mənasız ultimatumlara sığınır. İradəmizi sındırmağa çalışan və bunu bacarmayan düşmən Azərbaycanın strateji əhəmiyyətli nöqtələrini hədəf almağa davam edir.